Salam dostlar, mən Mahət Nəsirov, Innova komandasının bir üzvüyəm. Bizim zamanımızı alan növbəti məsələ yönləndirmənin delegation-ın olmamasıdır. Bu nədir? Deyək ki, bizə görə bir komandaya sahib isə, işdə müəyyən bir işləri bir neçə nəfərin dəstəyində yerinə yetiriksə, burada mütləq şəkildə, düzgün şəkildə yönləndirmə eləməliyik. Əksər rəhbərlərimizin ən mənfi xüsusiyyətlərindən biri kimi bunu qeyd edə bilərik. Onlar elə hesab edirlər ki, hər işdə görsələr daha mükəmməl bir iş ortaya qoyacaqlar, daha yaxşı ortaya qoyacaqlar. Halbuki e, ortaya yaxşı iş qoysalar belə onun zamanında çatdıra bilmirlər və yaxud da ki bir işi düzgün şəkildə yerinə yetirə bilərik, bu elə alınmalıdır. Yəni əgər yönləndilməmiz az olarsa, zəif olarsa və digər işlərdə daha çox zamanımız olur. Ona görə də biz komandamıza işləri ötrüməyə bacarmalıyıq və elə şəkildə ötrüməliyik ki ə komandanın potensialını nəzərə alaraq baxaq ki, ə, nələri mümkün qədər ösrə bilirsə komandamıza ə, onları komandamıza ötürməliyik. Bu iki məsələ də bizə dəstək olacaq. 1. Zaman oğulları kimi yönləndirmə bizə mənfi təsir eləməyəcək, yönləndirməmə daha dorsun. İkinci isə həmin komandamız yetişmiş olacaq. Gələcəklərdə də onlar da öz komandaları üçün bu metoddan istifadə edəcək və nəticədə ümumiyyətlə bütün cəmiyyətimiz qazanacaq. Deməli, növbəti məsələ yönləndirmənin olmamasıdır. Asıllıq da eyni qəbildən olduğuna görə bu haqqda da bu videoda danışmaq istəyirəm. Biz müəyyən mənada müəyyən insanlardan asılı oluruq, istər işlərimizdə, istə şahs həyatımızda və s. və bu asıllıq səviyyəsi nə qədər yüksək olarsa, bizim boşuna keçirdiyimiz zaman səviyyəsi də, miqdarı da daha çox olacaq yəni biz maksimum dərəcə çalışmalıyıq ki, nə insanlardan, nə şəxslərdən asılı olmayaq. Bunun üçün mümkün şəkildə özümüzü inkişaf elətdirməliyik ki, asılılığımız azalsın. Əgər biz bilik baxımından kimlərdən asılılıqsa, həmin mövzunu öyrənməliyik. Və yaxud da ki, maliyyə müstəqilliyi baxımından kimnələrdən asılılıqsa, həmin o asılılığımızı aradan qaldırmalıyıq. Ümumiyyətlə çalışmalıyıq ki, müstəqil şəkildə fəaliyyət göstərək ki, özümüz öz qərarlarımızı verək və Həmin məsələdə də icrasına özümüz nəzarət etmiş oluq. Bu videoda biz yönləndirilmə və asıllıq haqqında danışdıq. Növbəti videolarda görüşənədər.